Bucaq əmsalı mənfi 4-də 3 olan düz xətt 0,8 nöqtəsindən keçir. Bu düz xəttin bucaq əmsallı tənliyi nəyə bərabərdir? Hər bir düz xətt bucaq əmsallı tənliklə verilə bilər. Bu, Y bərabərdir, MX üstə gəl, B-yə bərabərdir. Burada M düz xəttin bucaq əmsalıdır. Buradakı B isə düz xəttin Y oxu ilə kəsişmə nöqtəsidir. Bunu təsvir edə bilmək üçün burada bir düz xətt çəkək. Bu, Y oxudur. Bu isə X oxudur. Gəlin, bir düz xətt çəkək. Düz xəttin bucaq əmsalı mənfi olduğundan aşağı meyilli düz xətt çəkək. Düz xəttimiz təxminən belə olacaq. Biz artıq bucaq əmsalı ilə biraz tanışıq. Bucaq əmsalına əsasən, düz xətt üzərində bir nöqtədən başlayın, düz xəttin başqa bir nöqtəsinə gedin və X istiqamətində nə qədər getdiyinizi hesablayın. Bu, X-in dəyişməsi olacaq. Daha sonra Y istiqamətində nə qədər getdiyinizi hesablayın. Bu da Y-in dəyişməsi olacaq. Bucaq əmsalı Y-in dəyişməsi bölünsün X-in dəyişməsinə bərabərdir. Burada aşağı doğru meyillənəcəyik. Çünki X istiqamətində getsək, aşağı getməli olacağıq. Əgər X-in dəyişməsi müsbətdirsə, Y-in dəyişməsi mənfi olacaq. Belə ki, bu mənfi bölünsün müsbət olacaq. Bu da mənfi ədəd olacaq. Bu məntiqlidir. Çünki düz xətt aşağı meyillidir. Sağa getdiyimiz hər addımda nə qədər aşağı getsək, düz xətt bir o qədər aşağı meyilli olacaq və bir o qədər mənfi bucaq əmsalı alacağıq. Belə ki, bu bucaq əmsalıdır. Y oxu ilə kəsişmə nöqtəsi düz xəttin Y oxunu kəsdiyi nöqtədir. Deməli, Y oxu ilə kəsişmə nöqtəsi bu düz xəttin Y oxunu kəsdiyi nöqtədir. Bu, 0B nöqtəsi olacaq. Bu, sadəcə bu tənlikdən gəlir. Gəlin, X 0-a bərabər olanda tənliyin qiymətini tapaq. Y, M vurulsun 0 üstə gəl B-yə bərabər olacaq. 0-a vuranda 0 edir. Deməli, Y bərabərdir 0 üstə gəl B və ya X 0 olanda Y B-yə bərabər olacaq. Bu, 0 B nöqtəsidir. Bizə düz xəttin bucaq əmsalı verilib. Düz xəttin bucaq əmsalı mənfi 4-də 3-dür. Deməli, bucaq əmsalı mənfi 4-də 3-dür. Şərtə əsasən, düz xətt 0,8 nöqtəsindən keçir. Gəlin, bunu başqa rəngdə yazaq. Yaşıl rəngdən istifadə edək. Düz xətt 0,8 nöqtəsindən keçir. X 0-dır. Deməli, bu, Y oxu üzərindədir. X 0 olanda düz xətt Y oxu ilə kəsişir. Deməli, bu, Y oxu ilə kəsişmə nöqtəsidir. Beləliklə, Y oxu ilə kəsişmə nöqtəsi 0,8 nöqtəsidir. Bu, həm də 0B-dir. Deməli, B 8-ə bərabərdir. M mənfi 4-də 3-ə, B isə 8-ə bərabərdir. Beləliklə, bu düz xəttin bucaq əmsallı tənliyini yaza bilərik. Y bərabərdir mənfi 4-də 3 vurulsun X üstəgəl B, yəni üstəgəl 8.